Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sudan'da silahlı münaqişelerin tərəfləri, Sudan ordusu ve çevik müdaxilə qüvvələri şənbə günü 7 günlük müddətə humanitar ateşkəsə razılaşıblar. Oxu24.com'un xəbərinə görə bu barədə Al Arabiya Tana kanalı məlumat verib. Ordu ve xüsusi təyinatlar Saudi Arabistanının Ciddə şəhərində humanitar ateşkəsə dair saziş imzalayıblar. Sənəd imzaladıqdan 48 saat sonra qüvvəyə minəcək.